Sizə Tronel TV izləyiciləri, bugün bizə Azərqazın Gəncə şəhərində müqavilə eləşdirən bir qrup əməkdaşı müraciət edib. Müraciətin isə səbəbi isə olmalı verilən əmək haqqının müəyyən hissəsinin tutulmasıdır. Yəqin ki, bu barədə özləri məlumat verəcəklər. Xatırlatmaq istəyir ki, bundan öncə də bir neçə nümayəndə redaksiyamıza müraciət etmiş və bu müraciətdən sonra onların əmək haqqının verilməsində Yəni, verilməsi problemi aradan qaldırılmışdı. Ancaq buna baxmayaraq, verilən əmək haqqıda isə böyük bir məbləğ kəsilərək götürülmüşdür. Bu barədə yəqin gözləri bizə məlumat veriləcək. Bəy, özünüzü təqdim edin, xahiş edirik. Bədəlov Fuad İslamoğlu. Bədəlov Fuad İslamoğlu. Bəli. Müraciətiniz nə ilə bağlıdır? Müraciətim ondan bağlıdır ki, demək, biz müqavilə ilə Gəncə Şəhər Qaz İstismar İdarəsinə işə daxil olandan sonra Biz işə daxil olanda bizim əmək haqqımız 282 manat müqavilədə qol çəkmişdik. Təzədən maaşımız normal idi, ala bilirdik. Sonradan bu yaxınlarda bizim maaşımız 294 manat oldu. Müqaviləyə qol çəkdik. 294 olunsa hər ay pulumuzu tuturlar. Keçən ay 10 manatımı tutdular. Bu ildə hardasa 12 manatımı tutdular. Məndən başqa da işləyən iş yoldaşlarımın çoxunun 70 manatını, 60 manatını müəmmalı şəkildə tutulur. Ən bədbaxtlıq da oldu ki, gözəl insan. Allaha and olsun, gedirik, bizə bir məlumat verən yoxdur ki, bunun səbəbi nədir. Keçən dəfə getmişəm regionalda buğalteriya, mənə deyir ki, MMC nə bilim, nə şirkəti sizin pulumuzu tutur. Qadır, mənim pulumun MMC şirkətində nə itim var? Mən başa düşə bilmirəm ki, bizim pullarımız niyə onun bunun qapısında fırlanır? Və bunun bir sahibi varmı? Mən nə bilim, bir adam ki, televizədə çıxıb deyir ki, zamanda elan verir ki, biz Erməniyə qaz veririk, ay bədbaxlar. Mənim pulumu yiyəcəklər də, vallah billah yiyəcəklər. Ona görə, nə bilim, axırı nətəl olacaq, mən pulumu tələb edirəm. Nir öyrənətdikdir bu, nə bilim, kimlik isə bilmirəm bizə də. Kimsə də bizim pulumuzun gəlsin, tapsınlar, versin. Bu zamanı, bu xalqı ölkənin, hökumətin üstünə qaldırmaq lazımdır. Onsuz da zamanı boğaza yığılıb, Allah hamd olsun. 94-cü ildən mən müharibə qazçıyam. Dazı mən bunlarla vuruşa-vuruşa qalmışam. Mənim pulum az yiyilib, amma məndən başqa orada yazıq insanlar var ki, 3-4 uşağı var onların 70-80 man pullarını yiyirlər. Bunu yiyənlərin Allah cəzasını versin. Bu boyda bizim haqqımızı yiyirlər və yaxşı buna göz yummaq lazımdır. Yığılan anağa yenə Bakıda mübarizə aparaq, yenə üsyana qalxaq, yenə bir 30-40 min insandan ayağa qalsınlar. Mən pulumu tələb edirəm. Mənim 1 manat olsa, 100 manat olsa pulumu qaytarsınlar versinlər özümə. İşləyirəm, qanunla nəyə qol çəkirəm mənim pulumu versinlər. Mən əmək haqqı alıram. Mənim əmək haqqım izdelini işləmirəm ki, mənim deyərək bu ay belə çıxıb, bu ay bu bizim aqlatdır. Aqladığımız hər ay Yəni müqavilə ilə işləyirsiniz, müqavilə ilə göstərir. Sosial əmək müdafiə nazirindən pul alana qədər əmək haqqımızı normal alırdıq. Şey, qaz sokara keçəndən sonra başımıza boyunlar asırlar. Bu 3 aydır, 4 aydır bizim başımıza boyunlar asırlar. Mən bu qədər. Bəy, özünüzü təqdim edin, xahiş edirik. Əsədov Nurəli Qurbanoğlu. Sizin müraciət isə? Bədəlov Fuad eyni şəkildə. Mənim də 50 manatımı kəsirlər. Nə deyirlər bəs sizə, niyə kəsirlər? Vallah bilən yoxdur. Getmişik dünənləri yuristin yanına, regiona. Ondan sonra getdik baş buğalterin yanına. Getmişik, nə bilim mən. Elə deyirlər Bakıda muxtarlıqdır. Muxtarı da telefon veriblər, zəng çatmır. Muxtar kimdir bəs Bakıda? Bakıda bizim pulu bölən odur. Yəni, maliyyə işlərinə bağlı. Pulumuzu yiyən. Bizim pulumuzu yiyən muxtarı deyilir. Yəni sizin də probleminiz 50 manata sizdən kəsiblərdə. 50 manat heç bir şəhərdə göstərmirlər. 2 ay bundan qabaqda 94 manatım kəsilib. Bəli. Mənim də problemim elə bu maaşımızı. Danışanda da prezidentimiz artırır, maaş artırır. Nə bilim mən, bizim ancaq maaşımız enir aşağı. Əksinə enir aşağı. Əksinə enir. Bəli. Nəcəb bəy, sizlə yəni bağlı biz keçən dəfə müsahibə vermişdiniz. Bəli, maaşlar. Və siz əsaslandırdınız ki, yəni bu pulun kəsilməsi də belə deyək də sizin bütün məsələnin ictimailəşdirilməsi ilə bağlıdır. Ümumiyyətlə buna fikriniz nədir? Yəni siz bu həqiqətdirmi? Bəli, elədir, həqiqətdir. Həqiqət kəsb edir. Mən elə pulumu dünənləri elə mənim çatası pulumu. Maaşımız 28-dən keçmişdi. Yunanı 28-dən. Mən halbuki maaşımı, mənim kartımı 30-dur vurdular, deyirlər güya ki, problem yanımdır. Gedirəm, problemdə heç nə yoxdur, heç nə göstərmir, səbəb göstərmirlər. Mən dünən axırda banka cəhəzə orada gedib, çıxışlarından sonra banka getmişəm, bank mütəxəssisi ücret dirəniş edəndən sonra pulumu almışam, məcburi şəkildə. Sizdə nə qədər kəsilmə var? Yox, əllə almışam, bankdan kağızdan. Sizdə nə qədər kəsilmə var bəy? Məndə kəsilmə yoxdur, amma bizim istilarda var. Məndə süründürməçilik idi şəxsən məndə yəni. Məndə bunu belə sizin pulunuzda kəsilmə yoxdur, amma qalanlarında var. Bizim istiların kəsilmə var hamısında. Bunun da hamısını, indi deyirlər, hələ bu ay hələ anlamı düşəcək, bunu kəsilmə, gələn ay deyib, bundan betər eləyəcəyik. Millətə bunu deyirlər, camiata.
Bəs siz özünüz təqdim edin, xahiş edirik. Qonov Rafiq Musayevdir. Sizdə problem nədir bəs? Sizdə pulun kəsilməsindəndir. Eyni problemdir. Sizdə nə qədər əmək haqqınızı kəsiblər? 250 alırdı, 240 salıblar. 240-dan 230 almışam. Eləcə də oğlum üçün də kəsiblər, o da... Nə deyirlər bəs kəsilən? Deməyə, dünən buğalteriyada bir yerdə olmuşuq. Şunasın yanında olmuşuq. Hamısı şeyləri ki, bizlik də ölür. Göndərlər, deyir ki, Kapital Banka. Kapital Banka gedirik, orada çıxarış çıxartırmışıq. Kapital Banka da deyirlər, bizlik yoxlamışıq, yoxladıq. Bizdə heç bir problem yoxdur. Hamısı idarədir. İdarəyə də gedirik, deyirlər ki, şeylikdir. Bakılıqdır, muxtarlıqdır. Muxtar nə vaxt istəyir, keçidir, nə vaxt istəyir, 30-dur, nə vaxt istəyir. Telefon nömrəsi verdi, 2 dənə telefon nömrəsi verdi, idarə edən. Zəng elədi, heç birinə tuşa bilmədi. Bir quşurnasla bir yerdə, bir quşurnas zəng elədi, yəni heç bir nömrəsi çalardı. Hələ onun deməyinə görə, orada deyibdi ki, gələn aydan lap çox keçəcək. Həmin muxtarın dediyi sözü, deyib, gələn aydan lap çox keçəcək. Şükür olacaq. Şükür olacaq. Bu nə vaxta kimi belə gedəcək, nə bilim, cəmat dözmək çərbi. Bəlkə də kiminsə imkanı var, yaşayır, imkansız da nə ilə? Gündən günə hər şey baharlanır, hər şeyin qiyməti qalxır. Belə şey olmalı, buna son qoyulmalı yoxsa ki. Kiməsə, hüquşurnasından sorsunuz, kimə gedir, kimin yanına gedir, kimə şikayət edir, deyir mən nə bilim. Adam tapsanız, deyir mənə. Özləri deyir ki, adam tapsanız bizə. Hüquşurnasda bünən dedilər, ha, dedilər adam tapsanız elə bizə də xəbər. Onun yanında oturan uşaqlar var, təzə işə girənlər idi. Onlar da deyir, 3 aydır deyir maaş almıyor. 3 aydır deyir işə girmişik, bir qəhv maaş almıyor. Bilmirik deyir, nə alacaq, nə alacaq, nə alacaq, bilmirik. Bu haqsızlıq nə vaxta kimi belə gedir. Elə bu... Füzuli bəy, siz nə ilə bağlı müraciət etmişsiniz redaksiyamıza? Mən də pulumu kəsiblər, 72 modumu kəsiblər. Siz də Azərqazın əmək təşkilisiniz? Bəli, Azərqazın istisiyəm. Dünən yoxsulu hanlar getmişəm regiona. Tacəddin müəllimin yanına, Tacəddin müəllimə dedim ki, Bakının nümrəsini ver, verdi və zəng elədim oradan. Dedim ki, bizim pulumuzu niyə kəssiniz? Dedi, narahat olmayın, pulumuzu obru ay vurulacaq. İndi mən buradan üzümü birbaşa Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə tutub deyirəm və Rövnət Abdullayevə tutub deyirəm. 2 milyon o sadın, oğlunun sadı itir, bizim pulla, o pul, yerdə qalan pulla, kəsdiyinin pulla 2 milyon yox. Mən razıyam. Pulumun hamısını sənə ötürüm, Rövnət Abdullayev. Sən o azlıq edir. Neftin pulu, işığın pulu, nə bilim, ermənilərə qaz verirsən, işıq verirsən, ölkəni dağıdırsan, talan edirsiniz. Ondan sonra nə bilim, bu ölkəni biz sənin pisicinə qoyursunuz. İşqalçı axtardır. İşqalçı sizin özünüzsünüz. İşqalçını bu ölkəni dağıdan sizsiniz. Bu bizim gözəl prezident İlham Əliyev. Göz yumur, haqsızlığa, adaletsizliyə bacara bilmir. Sən bacara bilmirsənsə də, İlham Əliyev. Bizim nəyə görə pulumuzu kəsməlidirlər. Bizim də sizin balanız olan kimi bizim də balamız var. Biz ölməliyik acından. Keçən ay 72 maddımız tuturlar, bu ay 72 maddımız tuturlar, öbür ay 50 neçə maddımız tuturlar. Bəs olsanız mı? İnsafınız olsun, bir vicdanınız olsun, bir qeyrətiniz olsun, kişiliyiniz, mənliyiniz olsun. Bir belə haqsızlıq olmaz. Bu milləti İlham Əliyev, sən üstünə Rövnət Abdullayev qaldırır. Erməni axtarırıq. Bəs olundu, erməni axtarmaq lazımdır öyle, erməni elə içimizdədir. Bizim pulumuzu nəyə görə sən kəsdirirsən İlham Əliyev, nəyə görə? Mən xahiş edirəm, Rövnət Abdullayev özümü tutub deyirəm. Mənim pulumu, 72 madımı, orada kimdir bu qatır, başım çıxmır. Fariz müəllimi qoyurlar bura, Fariz müəllim bacara bilmir. Bütün idarədə, Azər müəllimdir, Bayramov, Xəlilov, nə bilim, hamısı. Kimə dərdimizi deyək, deyir bizlik deyilir, Bakılıqdır. Bakıda oturan nə oturur o, Rövnət Abdullayev nə oturur, cənab prezident nə oturur? Bacara bilmirsiniz, əziz nəçib bacara bilmir. Bu milləti, gəncə xalqını sən üstünə, huyunə qaldırmaq istəyirsiniz. Mən xahiş edirəm birbaşa ölkə prezidenti İlham Əliyev səndən mənim pulumu, nəinki mənim, bütün işçilərin pulunu xahiş edirik, pulumuzu düzgün verin, biz də bəri bax, bizim də balalarımız ya. Bir belə haqsızlıq olmaz, vicdanınız olsun, bir qeyrətiniz olsun, bir mənliyiniz olsun, bir kişiliyiniz olsun. Xalqın adından danışsa, oturursunuz məmurlar, hamısı xalqın adından da. Amma xalq bir kəlmə, bir söz deyəndə xalqı susturursunuz. Xalq susas da ölür. Xalq sözünü deyəcək, ölənə kimi deyib deyəcək də.
Gəncə əhalisini susturmaq qeyri-mümkündür. Mən xahiş edirəm, Gəncəli balası kimi buna son qoyulsun. Mən üzümü Rəvnət Abdullayevdə, o biri məmurlarda söz görmürəm. Mən birbaşa səndə görürüm Cürəhan Həmçinin, ay İlham Əliyev, səndə. Ona görə sənsən bunların lideri, başda oturubsan. Sən də bacarə bilmirsən. Rəvnət Abdullayev kimdir ki, onunla bacarə bilmirsən? Bizim pulumuzu nəyə görə dilənməliyik? Papaq qoyaq dilənə, bir adamda vicdan olar, bir qeyrət olar. Bir vicdanınız olsun, ona bir qeyrətiniz olsun. Başka qeyrət yoxdur, qeyrət pulundan satırılasa da qalın da, qeyrət alın. Mən xahiş edirəm, mənim pulumu vaxtı-vaxtında verilsin. Artıq dərəcədə xahiş edirəm. Oldu bəy, çox sağ olun. Hər birinizə təşəkkür edirəm redaksiyamızdan müraciət etdiyiniz üçün. Biz də bu məsələnin ictimailəşməsində sizə yardımcı olacağıq. Ümid edirik inşallah. Qarşı tərəfin də mövqeyini dinləməyə hər zaman hazır, əgər yüzləri varsa, xalqın qarşısına çıxacaq sifətləri varsa buyursunlar, məmnuniyyətlə biz onların səslərini yayımlamağa hazırıq. Xüsusilə Elektron RTV hökumət təbəssümü.